Azərbaycanlı qanuni oğru, kriminal aləmdə Dadaş Bakinski kimi tanınan Dadaş İbrahimov Kiyevə uçmaq üçün təyyarəyə bilet alıb. Borispol hava limanına düşdükdən sonra qanuni oğru birbaşa uçuş zonasında siqaret çəkmək qərarına gəlib. Qanun pozuntusu Ukraynanın patrul polislərinin gözündən yayınmayıb. Onlar Dadaş Bakinskiyə yaxınlaşıb xəbərdarlıq edəndə qanuni oğru agresiv reaksiya verərək Azərbaycan dilində qışqırmağa başlayıb. İnzident yerinə əlavə qüvvə çağrılanda qanuni oğru bıçaqla digər patrol xidmətçisinin üstünə cumub. Gözlənilmədən özünün boynuna və qarnına zərbələr vurub. Dadaş Bakinski bundan sonra yıxılıb. Baş verən bu olay müşahidə kameralarında da əks olunub.